Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi. Əziz qardaşlar. Bugün iyun ayının 21-i 2024-cü il. Buyurun, baxın 400 baş. Bax belə birinci, ikinci, üçüncü qarına qoyunlar satılır. Heyvanlar da hamısı maşallah olsun. Super heyvanlar. Buyurun baxın. Kimə nə qədər lazımsa əlaqə saxlaya bilər. 400 baş heyvan gedənlərə baxın. Real alıcılar bu üçün əlaqə saxlasın. Sih. Buyurun, baxın əziz qardaşlar. Kimə nə qədər lazımdırsa bu üçün əlaqə saxlasın. 400 baş heyvan. Maşınla da dəyişilir, malla da dəyişilir. Nağdı pulada nə qədər istəsəniz gəlib seçib götürə bilərsiniz. İt məni yemiş də. Gələnlərə baxın da bu belə həm hər tərəfli çəkirəm ki baxas. Sí.